Heydər Əliyevili çərçivəsində keçirilmiş yaradıcılıq festivallarının, müxtəlif nominasiyalar üzrə müsabiqələrin və idman yarışlarının qaliblərinin mükafatlandırılması ilə əlaqədar tədbir keçirilib. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsaqov qeyd edib ki, Azərbaycan xalqı yeni əsrə və yeni minilliyə məhz Heydər Əliyev zəkasının işığında qədəm qoyub. Heydər Əliyev öz xalqını zamanın mürəkkəb tarixi siyasi sınaqlarından uğurla çıxarmış və ardıcıl mübarizə apararaq onu müstəqilliyə qovuşdurmuş qüdrətli şəxsiyyətdir. Davamlı yüksəliş yolunda inamla irəliləyən müasir Azərbaycan Heydər Əliyevin həyat amalının təntənəsidir. Ümummilli lider Heydər Əliyev müstəqil Azərbaycan dövlətçiliyinin siyasi iqtisadi əsaslarını yaratmış, xalqın müstəqil və güclü dövlətə sahib olması arzusu təmin edərək fenomen şəxsiyyət kimi çağdaş tariximizdə əbədi yaşar ictimai siyasi lider kimi hələ sağlığında canlı əfsanəyə çevrilərək ürəklərdə əbədi bir heykəl uzatmışdır. Heydər Əliyev ideyasının ən uğurlu və ən parlaq nümunəsi Azərbaycan tarixinə qızıl hərflərlə yazılan 44 günlük vətən müharibəsidir. Ordumuzun parlaq qələbəsi şanlı tariximizdə zəfər qələbəsi kimi yadda qalıb. Prezident İlham Əliyevin rəhbərliyi və uzaq görən qətiyyətli siyasəti nəticəsində uzun illərdən bəri qələbə müjdəsini gözləyən xalq, qalib xalq kimi gələcəyə ümidlə baxaraq, Azərbaycan tarixində son 200 ildə ilk dəfə Azərbaycan sərkərdəsinin, Ali Baş Komandanın rəhbərliyi ilə müzəffər ordumuzun qələbəsini 8 noyabr zəfər günü kimi qeyd edir. Çıxışdan sonra Heydər Əliyevili çərçivəsində keçirilmiş yaradıcılıq festivallarının, müxtəlif nominasiyalar üzrə müsabiqələrin və idman yarışlarının qalibləri mükafatlandırıldı. Tədbir, ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunmuş geniş konsert proqramı ilə davam etdirilib. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Bugün informasiya proqramı üçün.